Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyeva özünün Instagram səhifəsində prezident İlham Əliyevlə bağlı paylaşım edib. Birinci vitse prezident dövlət başçısını 60 illik yubileyi münasibəti ilə təbrik edib. Paylaşımda qeyd olunub: "Hörmətli cənab prezident, bugün mən milyonlarla Azərbaycan vətəndaşı kimi sizə dərin təşəkkürümü bildirmək istəyirəm. Bizə, Azərbaycan xalqına milli qürur və birlik hissi bəxş etdiyinizə görə sizə təşəkkür edirik. Uzun illərdir ki, hər bir Azərbaycanlının qəlbində yaşayan istəyini və müqəddəs arzusunu çin etdiyinizə görə sizə minnətdarıq. Azərbaycan xalqı müzəffər xalqdır. Böyük işlər bir anda baş tutmur. İstənilən tarixi nailiyyətə aparan yol uzun, mürəkkəb və çətin olur. Sizin tarixi xidmətiniz ondadır ki, bu yola qədəm qoydunuz və onu şərəflə keçdiniz. Misilsiz xidmətiniz ondadır ki, bütün bu illər ərzində ölkəyə başçılıq edərək, verdiyiniz qərarlarla Azərbaycan xalqının zəfər qazanmasını təmin etdiniz. Sizin gücünüz ondadır ki, bu yolda siz xalqın etimadını qazanmağa bacardınız və məhz xalqın inam və sevgisinə arxalanaraq bu dəyərli etimadı doğrulda bildiniz. Tarixi xidmətiniz ondadır ki, bu illər ərzində bütün çətinliklərə, təzyiqlərə, bəzən əsassız və ədalətsiz fikirlərlə üzləşdiyinizə baxmayaraq, bir an belə inamınızı, ümidinizi və iradənizi itirmədiniz. Ölkəmizin ərazi bütövlüyünün təmin edilməsi kimi böyük missiyanın yerinə yetirilməsi də məhz sizin yenilməz iradənizin sayəsində mümkün oldu. Mən bilirəm ki, siz həmişə öz xalqınıza inanmışsınız. Məhz bu inam sizin bütün şəxsi keyfiyyətlərinizlə birgə qazandığınız və qazanacağınız qələbələrin mənbəyidir. Sizə ən səmimi təşəkkürlər. İcazənizlə, yubiley gününüzdə sizə və bütün Azərbaycan xalqına uzun ömür, möhkəm can sağlığı və bütün arzularınızın yerinə yetməsini diləyirəm. Sizin uğur yolunuz davam etməkdədir və qarşıda hələ vətənimiz naminə görəcəyiniz çoxlu işlər var. Tanrı sizə güc və səbir versin. Uca Allah sizi və Azərbaycan xalqını bu müqəddəs yolda qorusun. Biz sizinlə fəxr edirik və sizi çox sevirik deyə birinci vitse prezident Mehriban Əliyeva paylaşımında qeyd edib.